Əgər ki, bu anası ölmüşə, o maddi yardım olunmayacaqsa, niyə Ramiz Əliyev deyirsən ki, gedərzə yazılır? Eşsat bir cavab gələcəksə, bu vətəndaş niyə sizə müraciət eləməlidir ki? Kanalımıza müraciət edən Beyləqan rayon sakini Elşən Səfərov bildirir ki, o rayon icra hakimiyyətinə yardımla bağlı müraciət edib və orada çalışan Ramiz Əliyev adlı şəxsin ona ərzə ilə müraciət etməli olduğunu və bu zaman yardım edilə biləcəyini deyib. Vətəndaş əlavə edir ki, ərzə yazdıqdan sonra ona məktub gəlib və bildirilib ki, maddi yardım edilməsi icra hakimiyyətinin imkanları xaricindədir. Çarəsiz qalan şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edir və ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar, video reportajda. Mən dəfələrlə icra hakimiyyətinə getmişəm. Hara icra hakimiyyətinə? Beyləqan icra hakimiyyətinə. Ramiz Əliyev. Qəbula getmişəm. Mənə deyir ki, get falan falan işi, ərzə yap. Bax, bu ərzəni yazmışam maddi yardım üçün. Onlar mənə məktub yazıb ki, bizim imkan daxilində deyil. Sonra xanım, yeganə xanım, yeganə xanım qəbuluna getmişəm, o da bizə işçilik idarəsindən yolluyur, yalnız uşaqlarını da. Oradan da bir xəbər yoxdur. Bizə deyib yardım edir, ümrəmir, heç bir yardım da olunmadı. Siz deməli, qoyun mən başa düşdüyüm qədər deyim, siz bir dəfənlik yardım istəyirsiniz. Beyləqan rayon icra hakimiyyətinə. Bəli, bəli. Əliyev Ramizin yanında olmuşsun. Əliyev Ramiz deyib ki, get bir ərzə yaz, sağ köməni eləyək. Ərzə yazandan sonra operator, harç edirəm yanından çəkmini. Yazdığı ərzi, o heç. Yazdığı ərziyə Beyləqan rayon icra hakimiyyəti cavab yazır. Nə yazır? Yazır ki, Beyləqan rayon icra hakimiyyəti bildirir ki, sizə maddi köməklik göstərilməsi barədə rayon icra hakimiyyətinə ünvanlanmış müraciətinizə baxılmışdır. Bildirir ki, sizə rayon icra hakimiyyəti tərəfindən maddi köməklik göstərilməsi hazırda imkan xaricindədir. Gələcəkdə imkan olarsa, sizin müraciətiniz nəzərə alınacaqdır. Mən üzümü tuturam hörmətli Beyləqan rayon icra hakimiyyətinə. Əgər ki, bu anası ölmüşə, o maddi yardım olunmayacaqsa, niyə Ramiz Əliyev deyirsən ki, gedərzə yazdırır? Düzdür, deyir. Bu, dedi ki, gedərzə yazdırır, göndər, sağ kömək eləyir. Bəli. Bu ərzəni bu ana sölmüş yazıb göndərir. Sonra buna belə bir fırlatma, ötür-ötür, nə bilim, eşsat bir cavab gələcəksə, bu vətəndaş niyə sizə müraciət eləməlidir ki? Düzdür, qardaş. Ama mənim, icra buyurun. Buyur, buyur, buyur. Rayonda icra hakimiyyətindən böyük adam yoxdur. Mən də yoxdur, yox. Uşaq ikinci də asansörsdən qaçıb. Vətəndaş necə qaçır? Vətəndaş onun yerini tapa bilmir. Ay, niyə bu vətəndaşa 11 aydır mən pensiya almıram? Mən maddi yardım istəyirəm, mən dərmanımı alıram, uşağım da hərbi xidmətlərdir, min axtarım. Ağdamda, Maraqlanan dərsim. Niyə xidmət eləmişsiniz? Prezidentin tapşırığı var, cənab prezidentin. Prezidentə qurban olun. Prezidentin tapşırığı ilə bunlar getsə Beyləqan icra. Beyləqan icra hakimiyyətindən bir nəfər şahid olur. Bunlar məmurlardadır. Cənab prezident tapşırıq verir, bahan yoxdur. Niyə kömək lazım eləmişsiniz? Deməli, qardaşım bildirir ki, 11 aydır pensiyam kəsilir, dolanışığım yoxdur. Getdim müraciət elədim. Məliyev Ramiz də istiqlal postunda oturub rahat yerdədir. Ona rahat gəlir də. Bir ərzə yaz verəcəyik. Ərzəni də yazır vermirsiniz. Və onda nə deyirsən ərzə yaz? Neçə dəfə də getmişəm. Bacı deyir yoxdur. Bu bacı hara gedir? Deyir Bakıya gedir. Obska götürüb. Mənim imkanım yoxdur ki, mən ora getmişəm.